konusunda bir açık dersimiz var. Bu dersi biz şəhidlərimizə məsəl eləmişik. Bu şəhidlərin içərisində deməli vətən müharibəsi qəhrəmanımız var, bilirsiniz. Artıq siz onunla tanışsınız, Azər Yusifdir. Əlbəttə ki, hər bir şəhidimizin həyatı bir əfsanədir. Bizim bir müəllim olaraq mənim borcum hər bir şəhidimizi sizə tanıtdırmaq, onun həyatı haqqında sizə məlumat verməkdir. Məhz bugünkü dərsimizi Azər Yusifliyə həsr edirik. Azər Yusifli bildiyiniz kimi ölümündən sonra cənab prezidentimiz ona Vətən Müharibəsi Qəhrəmanı adı verilmişdir. İki dənə medalla tərtib olunmuşdur. Yəni onun döyüşdə sücayəti çox olmuşdur, qəhrəmanlıqları çox olmuşdur. Yəqin bunlar haqqında sizinlə məlumatınız var, dərslərimdə də keçmişdim, bilirsiniz. Deməli, bizim məktəbimizin direktoru da şəhiddir, biz onun məzarı üzərində gedəcəyik. Yəni, bu haqqda da məlumatınız var. Elvin İmaməliyev öz qələmini, deməli, silahına dəyişib, qəhrəmancasına döyüşüb, şəhadətə yüksəldi. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Bir nəfər bizim şəhidimiz var, məzunumuz Nihat Abdullayev. Çox gənc şəhidimizdir o da. O da qəhrəmancasına şəhid olmuşdur. Onun da döyüşlərdə qəhrəmanlıqları var. İkinci bir, deməli, çox cavan şəhidimiz var. O da az yaşında şəhid oldu. Şəhid Cəlilov Xəliddin var, Asəv oğlu. O bizim məktəbin məzunu olmasa da, yəni o gənc şəhid olduğuna görə onu da sizə tanıtdırıram. O da çox qoçaq, qəhrəman, qəhrəmanlıqları ilə ad almış, idmançı, çox cəsur bir gənc idi. Və sonuncu şəhidimiz bizim deməli Mustafa Ekramizdir. Hətta bildiyimizə görə Mustafa Ekramiz bizim şagirdimiz Hafizin atasıdır. O da qəhrəmancasına döyüşlərdə şəhadətə yüksəldi, şəhid oldu. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Yəqin ki, şəhidlər haqqında sizin də deyəcəkləriniz var. 2783 şəhid, 2783 ailə, 2783 ev, 2783 yarımı qalmış həyat, 2783 yarımı qalmış arzu, 2783 yarımı qalmış xəyal, 2783 qəhrəman, 10 milyon ağlar göz deməkdir. Hər bir şəhidin ruhu qarşısında baş əyirəm. Azər Yusifli 30-a yaxın düşmən məhv edib 40-a yaxın əsir götürülmüşdür. 26 yaşında 26 torpağa bayraq salmışdır. Azər Yusifli Zəngilanda şəhadətə yüksəlmişdir. Biz 30 ildir ki, Qarabağımıza, Qarabağımızə həsr edib. Artıq şəhidlərimizin qanı bəyazına Qarabağa əldə etdik. Qulanırıq. Uşaqlar, biz bugün yolumuzu salırıq şəhidlər xiyabanından və adını çəkdiyim şəhidlərimizi ehtiramla yad etməyə gedirik və Azər Yusifinin həyatı haqqında, onun yaşadığı qəhrəmanlıq haqqında biz Azər Yusifinin yaşadığı kəndə getməliyik və onun haqqında məlumat öyrənməliyik və yolumuza davam edirik. Görüşmüş müdür? Sonuç karşısında.
hazırlıqdayıq. Bugün açıq dərsimizdə də qeyd elədim. Bizim dərsimiz Qarabağa uşaqların gözü ilə mövzusundaydı. Və məhz bu mövzumuz Vətən müharibəsi qəhrəmanı Azər Yusifliyə həsr edilmişdir. Bugün bu mövzunu seçməkdə məqsədim o idi ki, bu körpələr Azəri, qəhrəman Azəri tanısınlar. Azərin simasında qəhrəmanlıq nə olduğunu hiss etsinlər. Azər haqqında çox şey deyə bilərəm. Azər 26 yaşında 26 torpağa bayraq sancar yeganə qəhrəmandır, yeganə şəhiddir. Öz bəylik paltarını milli bayrağına bürünüb geyim gələn qəhrəmandır. Nə desəm Azər haqqında, Azər Yusifli haqqında azdır. Biz bugün onun valideynlərinə, atasına minnətdarıq ki, bu cürə qəhrəman mərd oğul yetişdirmişdir. Onu böyüdən ananələrindən ötürük. Biz video materiallarda da körpələrə göstərdik onun qəhrəmanlıqları haqqında. O 44 günlük müharibədə hansı qəhrəmanlıq etmişdir bu körpələr gözləri ilə gördülər. Hətta keçən dəfə çıxışımda da mən məhz onu vurğuladım ki, hər döyüşə girdikdə Xocalıdakı körpələrin qisasını alıram deyək irəliləyirdi. İstiqamət Zəngilan və elə sonuncu şəhadəti də Zəngilanda yüksəlmişdi. Zəngilana da sonuncu bayrağını saçmışdı. Allah rəhmət eləsin. Şəhadətin mübarək. Şəhidim. Sən bizim hər zaman qəlbimizdəsən. Heç zaman biz sizi yaddaşımızdan silə bilmərik. Aldığımız torpaqlar sizin qanınızın bahasında. Qanınızla yuyulub o torpaqlar, qanınızın bahasına alınıb o torpaqlar. Biz sizə ömrümüzün sonuna qədər borçluyuq. Yusif Nazim, Yusif oğlu, Yusif Lazer'in atası. Azər haqqında bunu deyə bilərəm ki, Azər bir hərbiçi kimi sərhəd qoşunlarının xüsusi təyinatın çevik hərəkət dəstəsinin üzvü kimi vətən qarşısında torpaqlarımızın alınmasında öhdəsinə düşən bütün vəzifəsini yerinə yetirdi. Vətən müharibəsi başlanandan Füzuli, Cəbrail, Zəngilan Adrut uğrunda vuruşmuşdu. Bir kəşfiyyatçı kimi öhdəsinə düşən bütün tapşırıqları yerinə yetirmişdi. Yəni onların səyi nəticəsində xüsusi təyinatların Azərgin dəstəsinin səyi nəticəsində bizim torpaqlarımız erməni faşistlərindən azad olunmuşdur. Ən axır sonda Zəngilan azad olunandan sonra səhər tezdən 6-nın yarısında ermənilərin əks həmləsinin qarşısını alan zaman şəhid olmuşdur. Azər və Azərin bir neçə kəşfiyyatçı yoldaş dostları şəhid olmuşdular. Azər bu müharibə müddətində Xudafərin körpüsünün alınmasında Zəngilanın əsas binasının yəni onların üzərinə hansı ki bizim də ekranlarda göstərilir. Yəni həmin bayraqları Azər sancmışdı. Mənim xəyallarım vardı, mənim öz dünyam vardı, mənim sevdiyim vardı, mənim sevgilim vardı. Ham üçməli məhvət etməliyik və torpaqlarımızı almalıyıq. Canım, canım sevgilim, bağışla məni.
sen ilte koydun. Vatan, vatan sağ olsun. Vatan, vatan sağ olsun. Artık Füzuli azattır. Yaşasın Azerbaycan ordusu. Hedef Zəncilandır. Çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum. Tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi. Tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Ama mən şəhid oldum, yerim gözəldi, tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı. Mənim bir vətənim var, Azərbaycanım, doğma diyarım. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Ana, mən şəhid oldum, yerim gözəldi, tək ağlama canım, canım sevgilim, bağışla məni, səni tək qoydum. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun. Vətən, vətən sağ olsun.